Ukrayna prezidenti Volodimir Zelenski ölkədə ümumi səfərblik və hərbi vəziyyətin tətbiqinin nəzərdə tutulduğu qanunu imzalayıb. Bu barədə Ukrayna kütləvi informasiya vasitələri məlumat verib. Bildirilib ki, həm səfərblik, həm də hərbi vəziyyətin qüvvədə olma müddəti fevralın 14-dən 90 gün, yəni mayın 13-nədək uzadılıb. Xatırladakı, bu xüsusi rejim müharibə başlayandan, yəni 2022-ci il fevralın 24-dən bəri 10-cu dəfə uzadılıb.